səs Kənd Təsərrüfat Nazirliyi və Azərbaycan Arıcılar Assosiasiyasının birgə təşkilatçılığı ilə Bakıda bal yarmarkası keçirilir. Yarmarka bu gündən, yəni oktyobrun 1-dən başlayıb və oktyobrun 20-sinə qədər davam edəcək. Yarmarkayla bağlı ətraflı məlumatları bizə Kənd Təsərrüfat Nazirliyinin şöbə müdiri Yuqar Hüseynov verəcək. Salam Yuqar müəllim, xoş gəltdik sizi. Hoş, hoş, hoş. Zəhmət olmasa yarmarkayla bağlı bizə ətraflı məlumatları verərdiniz. Çox sağ olun, təşəkkür edirəm. E, Biz bu şey, e, bal yarmarkası arıcılıq məhsullarının sərgisi və satış arkaları Nazirlər Kabinetinin qərarı ilə hər il keçirilir və bu il də 1 oktyabr 20 oktyabr tarixlərində 3 həftə ərzində yarmarka fəaliyyət göstərəcək və növbəti 22-ci yarmarxanın başlaması münasibətilə bütün artıqlarımızı təbrik edirəm. Bu ilki yarmarxanın əvvəlcə yarmarxalardan fərqləndirən bir neçə xüsusiyyət vardı. Bu xüsusiyyətlərdən biri artıq bu ilki yarmarkada bütün iqtisadi zonalardan olan artıqların təmsil olunmasıdır. Ümumi olaraq 14 iqtisadi zonadan e, və 47 rayonu əhatə edən e, arıçılar öz məhsullarını yarmarkaya satışa çıxarddılar. Yarmarkaya 120 ton arıcılıq məhsulu çıxarılıbdı və bu aşağı-yuxarı əvvəlki illərdə keçirilən yarmarkalarda çıxarılan məhsullarla eynidir və e, qiymətləri fermerlər özləri, arıçılar özləri müəyyənləşdirirlər və burada artıq e, balın və digər arıcılıq məhsullarının ə e, istehsalının maya dəyəri nəzərə alınır, digər amillər nəzərə alınır. Bizim işimiz Şəhər Təsərrüfat Nazirliyi olaraq e, vətəndaşların, arıcı fermerlərin öz məhsullarını satması üçün şərait yaratmaqdır. 250 arıcı iştirak edir və qeyd etdiyim kimi bütün demək olar ki, arıcılıq təsərrüfatları olan bütün rayonları əhatə edirlər və prosesin İştirakçılığın şəffaflığının təmin olunması üçün xüsusi bir sistem yaradılıb və bu sistemdə arıcılar özləri iştirak ediblər və rayonlar özlərinə proporsiya olaraq, yəni X rayonunda 20 təsərrüfat, digər bir rayonda 200 təsərrüfat varsa, proporsiya olaraq həmin rayonlar üzrə kvota müəyyənləşir və kvota əsasında iç sistemdə qeydiyyatdan keçsən arıcılarımız bu günləri yarmarkada iştirak etmək hüququ qazandılar. Yarmarkə hər il maraq böyük olur və bu gün yarmarkanın artıq iş saatlarıdır və kifayət qədər də maraq vardı deyə bizdə e, vətəndaşların gəlib keyfiyyətli məhsul alması üçün maarifləndirmə işləri aparmışıq və bu günləri artıq təxminən 1 saat yarmarkamız başladı və kifayət qədər axın vardı. E, və təbii ki, e, 2-3 gün ərzində artıq e, həm qiymətlər, həm e, burada təbii ki, ilkin olaraq e, bəzi satışmazlıqlar görünə bilər. Onlar yerinə oturacaq. Və bir e, məqamı xüsusi vurğulamaq istəyirəm ki, e, siz bilirsiniz bu il ilk dəfə yarmarqanımıza Şərqi Zəngəzur iqtisadi zonasının balı çıxarılıbdı. Bilirsiniz ki, keçən il e, Kənd Təsərrüfatı Nazirliyi pilot layihə olaraq Kəlbəzər və Laçına Arçlıq təsərrüfatlarının köçürülməsini təmin etmişdi. Çox az sayda təsərrüfat getmişdi və ötən ilin nəticələrini biz monitorin gedərək bu il həmin prosesi genişləndirdik və məsələ pilot layihə səviyyəsindən çıxdı və bu il azad olmuş ərazilərə bütün azad olmuş ərazilərdən olan rayonlardakı arıcı fermerlərin təsərrüfatlarının aparılması təmin olundu və ümmlikdə Eh bu il azad olmuş ərazilərə və ən çox da Kəlbəcər, Laçın və Qubadlı rayonlarının yaylaqlarına 61 minlərdən çox ara ailə çıxarılıb. Və ona görə də məhsul boldu və bir məqamı da vurğulamaq istəyirəm ki, e, təbii ki, Ötənilçi yarmarkada ən çox maraq ilk dəfə idi, Kəlbəcər balı idi və bu günləri Burda müxtəlif iqtisadi zonalardan e, adamlar, fermerlər, arıcılar təmsil olunurlar. Lakin bunların arasında da Kəlbəcər balı, onlar o təsərrüfatlar da Kəlbəcərə gediblərdi. Hamsında Kəlbəcər, Laçın, Qubadlı, Ağdam, Füzuli və digər rayonların balları var. O cümlədən də bilirsiniz ki, arıcılıq inkişaf etdiyi rayonlar var. Gəncə Daşdaşxan e, iqtisadi zonasıdır. E, Balacan şəhər iqtisadi zonasıdır. Çox keyfiyyətli balları vardı bə və digər e, iqtisadi zonalar və hamı təmsil olunubdu. Burada artıq e, əsas məsələ vətəndaşla artısı arasında e, münasibətin formalaşmasıdır. Hərinin öz ağızladı var. Hərənin e, belə də arıcı olaraq özünü müəyyənləşdirən qiymət siyasəti var. Bunu artıq vətəndaşla arıçı arasında müəyyənləşən bir prosesdir. Hesab eləyirik ki və apardığımız ilkin müşahidələr də göstərir. Hesab edirik ki yarmarkanın sonuna qədər e, fermerlərimiz bura çıxartdıqları məhsulların təxminən 90%-ni reallaşeda biləcəklər. Çünki maraq həddən artıq böyüdü vətəndaşlar arasında e, və yarmarkalar həmişə qış ərəfəsində e, keçirilir, payız fəslində keçilir və nəticə etməyə bu arıcılıq məhsullarına tələbat da həmin zaman daha çox olur və o baxımdan həm fermerlərimizə, həm alıcılarımıza uğurlar diləyirik. Salam Nigar müəllim, təşəkkür edirəm. Bir daha qeyd etdim ki, müsahibim Kənd Təsərrüfat Naziliyinin şöbə müdürü Vüqar Hüseynov idi. Onda nəzənizə çatdırım ki, yarmarka oktyobrun 1-dən, yəni bu gündən başlayıb və oktyobrun 20-sinə qədər davam edəcək. Elə Vüqar müəllim qeyd etdi, burada ilk dəfə olaraq Şərqi Zəngəzur, Qara Bağ balları da satışa çıxarılıb. Mənim çatdıracaqlarım hələlik bu qədər. Siz də kanalı dəyişməyin, gözünüz realda olsun.